gün atamdan öyrəndiğim bu keçmiş sənəti, adət ananamızı mən bura qədər davam elətdirmişəm. Bundan sonra oğluma öyrətmişəm. Bu işlə mənlə bərabər məşğuldur. İstəyərdim ki, bu işi davam elətdirsin. Gələcəkdə o işi o da öz evlatlarına, yəni nəvələrimə öyrətsin ki, bu iş bizim adət ananamız yaşasın, yaşadaq, nəsil və nəsil biri-birimizə ötürək. Bu cavanlarımız da öyrənsin. Bu bizim adət ananamızdır, bizim keçmişimizdir.